Canım Belediye, Kürt çayından bağlı münasibetlerde dostla yaranan problemlere dair bir tane de suçu təqdim edeceğim, ama dikkatini izlesin. Selamun aleyküm arkadaşlar. Arkadaşlar, şimdi Recep Tayyip Erdoğan İsrail ile ilgili bir açıklamasında dedi ki, biz nasıl Karabağ'a girdikse, biz nasıl Libya'ya girdikse bir gece ansızın da İsrail'e girebiliriz. Tabii dedik ama hani duyumlara göre hemen arkasından İlham Aliyev Tayyip Erdoğan'ı aramış ve Azerbaycan medyasında, radyoda, televizyonlarda, gazetelerde vay efendim kahraman Azerbaycan askeri Karabağ'ı kurtardı da sizin böyle bir açıklamanın haddiniz değil de böyle açıklamalarda bulundular. Şimdi hatırlıyorsanız Azerbaycan Karabağ'ı kaybettiğinde 4 tane helikopter Türkiye'den istediler. Dediler ki sadece yaralılarımızı taşıyalım. Türkiye o zaman, yani Recep Tayyip Erdoğan'dan önce Karabağ'ı kaybedilende, Türkiye o zaman 4 tane helikopteri Azerbaycan'a vermedi. Aradan 30 sene geçti. Bu ülkeye bir tane Recep Tayyip Erdoğan diye bir adam geldi. Şimdi sen 30 senedir Karabağ işgal altında, kurtaramıyorsun da Recep Tayyip Erdoğan maddi ve manevi ve Türk halkı olarak da dostlar, bu da sade halk nümayenlisinin münasibeti, daha dikkatini izleyin. Maddi ve manevi olarak desteğini verdi. Şimdi kahraman askerden daha çok kahraman teknoloji vardır. Sen ne kadar tankın topun olsa dahi Ermenistan'ın elinde Rusya'nın son teknoloji, son model teknoloji silahları vardı ve senin de o teknolojiye yapacağın hiçbir şey yoktu. Kusura bakmayın. Türkiye son teknoloji silahları sayesinde hava savunma sistemlerini yok etti ve hava savunma sistemlerini radarlarımız buldu ve gidip imha ettiler. Tankları imha ettiler, topları imha ettiler, obüsleri imha ettiler. Bütün askeri teçhizatlarını imha ettiler. Bunlar Türkiye'nin sayesinde oldu. Tamam mı? Şimdi benim anlamadığım şöyle bir nokta var. Şimdi Recep Tayyip Erdoğan kendi ülkesi diye kabullenmiş ve bir kelime de söylemiş, demiş ki ya Azerbaycan benim ülkemdir ve ondan dolayı biz nasıl Karabağ'a girdikse İsrail'e de o şekil giriz. Sizin zorunuza giden İsrail'e gireriz kelimesi mi oldu? Yoksa bir gece nasıl Karabağ'a girdikse İsrail'e gireriz diye, yani Karabağ'a girdiğimiz mi zorunuza gitti? Ben öyle görüyorum ki İsrail'e bir gece ansızın girme kelimesi daha çok zorunuza gitmiş görüyor. Bakın ha dostlar, bu adi söz değil ha. Bakın, bizim cahil alçakların elədiyi hərəkətdə Türkçe insanında bu fikir yaradı ki, sizi narahat eləyən Qarabağa girdik sözü deyil, İsrail'e girerik diye sözdü. Bakın. Girdiğimiz mi zorunuza gitti? Ben öyle görüyorum ki İsrail'e bir gece ansızın girme kelimesi daha çok zorunuza gitmiş görüyorum. Çünkü niye? Çünkü düğünlerinizde İsrail bayrağını sallıyorsunuz. Törenlerinizde İsrail bayrağı sallıyorsunuz. Biz İsrail'le düşmanız. Düşman olduğumuz halde kalkıp yüzden bize diyeceksiniz ki biz kardeşiz, ama arkadan İsrail bayrağını sallayacaksınız. Gözümüzün içine soha soha da sallayacaksınız. Kusura bakmayın. Yani işinize geldi mi kardeş olacağız. Ama işinize de gelmediği zaman yok efendim bu bizim iç işlerimize müdahaledir, karışamazsınız diyen kelimeler kullanacaksınız. Sadece merak ettiğim bir nokta var. Biz eninde sonunda bir gün İsrail'le savaşacağız. İsrail bizim düşmanımız. Peki o zaman İsrail'e mi destek vereceksiniz? Yoksa
kardeş dediğiniz Türkiye'ye mi destek vereceksiniz? Ben çok xahiş edirəm buradan hal-hazırda 4541 nəfər hər iki sosial şəbəkədə bizi izləyir. Bu suala cavab yazın. Türkiyənin tərəfində olacaqsınız yoxsa İsrailin? Kim nə istəyir yazsın bura cavabı? Çox xahiş edirəm. 4549 nəfər oldu. Hamı öz fikrini yazsın. Bu sual sadə Türkiyə vətəndaşının sualıdır ki, bir sabah İsraillə üzbəyə dursaq, kimin tərəfində olacaqsınız siz? Mövqeyinizi qoyun ortalığa. Kişi mövqeyi olar. Bunu acıq yorumlara bir yazın. Vurar Törol var. Doğruyu söyleyeni 9 köydən qoğarlar. İşine gelindiği gibi kardeş olunmaz. Kardeşliğini her alanda göstereceksiniz. Dara düştüğünüz zaman Türkiye görüyordu muydu onları? Savaş başlamazdan önce. Aman Türkiye yetiş. Aman SİHA İHA ver. Aman son teknoloji silahlarını ver Tayyip Erdoğan diye videolarınızı görüyordum. Kusura. Ey Türkiye'm, canım Türkiye'm. Budur. Bu sualın cevabını benim halkım verir. Biz Türkiye'nin yanında olacağız. Ve Türkiye'nin hansı devletten yüzde durmasından asla olmayarak İsrail'le mi, Amerika'yla mı, Avrupa'yla mı, dünyanın hamısıyla mı biz Türkiye'nin yanında olacağız. Bu ne hiç şüphesi olmasın. Ve 3-4 nəfər gedə güdənin sözü Azərbaycan xalqının mövqeyini ifadə eləməz. Azərbaycan İlham Əliyev demək deyil. Ey mənim Türkiyəm, ey mənim Türkiyə vətəndaşlarım. Baxın, Azərfirdim efirində 4548 nəfərin canlı yayında iştirak etdiyi bir məqamda cavablar efirdə görsənir. Baxın, sualınızın cavabını özünüz alın. Baxmayın. İstər siz deyin ki, yanlış konuşuyorsunuz, ben bildiğimi konuşuyorum. İster İlham Aliyev desin ki yanlış konuşuyorsun, ben bildiğimi konuşurum. İstersen Recep Tayyip Erdoğan desin ki yanlış konuşuyorsun, ben bildiğimi konuşurum kardeşim. Görünen köy kılavuz istemez. Bu kadar basit. İşine gelindiği gibi her şey olunmaz. Eşk olsun. Bakın dostlar, bu sade bir Türkiye vətəndaşının çomaq dərində yəqin ki dibində qoyun otarı bir baxın. Adi bir vətəndaşın, sadə bir vətəndaşın mövqeyidir. Adam sual verir. Şükür Allah'a ki canlı efirdə başa düşmən Ərəstun bəy niyə başqa nömrə zəng edir? Ərəstun bəy, siz bu bir nömrə zəng eləyin qardaşım. Deyəcə deyəsə Ərəstun bəy bizim TikTok'da gedən TikTok nömrəsinə zəng eləyir. Bir dəqiqə. Ərəstun bəy, mən onda özüm tapım. Ərəstun bəy, mən özüm zəng eləyim bu birin nömrədən. Baxın dostlar, görün adamlar. Sıravi Türkiyə vətəndaşıdır. Baxır. Ərəstun bəy, xoş gördük. Bu nəfirdəsiniz. Salam Qurban bəy. Ay salam. Siz o birin nömrə zəng eləyirdiniz nəsə? Ha, ola bilər. Qurban bəy, mən ilk növbədə sizi salamlayıram, İsa bəyi salamlayıram. Nəhayət onu görmək çox xoşdur. Salamlayıram, Ərəstun bəy. Bütün izləyiciləri salamlayıram. Və bir şey demək istəyirəm. Birinci, hər kəs təbrik eləmək istəyirəm. Türkiyənin Cumhuriyyət günü münasibətilə. Bizim Türkiyə İraqlarımız ola bilər, nədəsən Arazoflarımız ola bilər, amma Türkiyə Azərbaycanın yeganə təbii müttəfiqidir. Təbii müttəfiq. Dünyada çox az ölkələrin təbii müttəfiqi var. Biz belə şanslı ölkələrdən, şanslı xalqlardan biriyik. Qaldı o türk qardaşımız Azərbaycan deyə xitab eləyir. O Azərbaycanın mövqeyi deyil. Azərbaycan xalqının Türkiyə mövqeyi çox bir mənalıdır, münasibəti bir mənalıdır. Türkiyə bizim öz dövlətimizdir. Bu kimə xoş gəlir, kimə xoş gəlmir, özü bilər. Xoş gəlməyənlər, nə bilim, gedib bir stəkan su içib yata bilərlər. Amma bu faktdır. Bu faktdır ki, Azərbaycan torpaqlarını yalnız bir ölkənin, Türkiyənin dəstəyi ilə işğaldan azad elədi. Azərbaycanın dövlət başçısı özü 44 günlük müharibə dövründə dəfələrlə deyib ki, Rusiya İran üzərindən Ermənistana silah daşıyırdı. Və sonradan bütün bu xidməti başladılar Rusiyaya yazmağa ki, sən demə Rusiya olmasaydı biz torpaqlarımızı
işğaldan azad elə bilməzdik. Xeyr, elə deyil. Biz torpaqlarımızı öz əskərlərimizin, öz zabitlərimizin canı, qanı bahasına və Türkiyənin dəstəyi sayəsində işğaldan azad eləmişik. Bu mübahisə predmeti deyil. Bu tarixi heç kim dəyişə bilməz. Bu tarixi heç kim saxtalaşdıra bilməz. Bu həqiqətdir. Bu bizim canlı şahidi olduğumuz həqiqətdir. Və salam. Mən bunu sadəcə demək istəyirdim. İstəyirdim bu gün münasibətilə həm Türkiyəli qardaşlarımızı, həm Azərbaycan Azərbaycanlı soydaşlarımızı cənublu şimallı təbrik edeyim. Çünki Türkiyə yeganə müsəlman ölkəsidir ki, birinci dünya müharibəsindən sonra öz müstəqilliyini qoruyub saxlaya bilir. Çox vacib bir məsələ. Türkiyə bu mənada təhsil etmiş dünyasına deyil, bütün müsəlman dünyasına örnəkdir. Və ona görə də bu günəcən Türkiyə hədəfdədir. İsabə tamamilə doğru getirilir. Və hər zaman da hədəfdə olacaqdır. Və Türkiyənin üzərinə kim gələcəksə, Azərbaycan Türkiyənin yanında. Biz unutmamalıyıq. Bizim babalarımız həmin o Türkiyənin müstəqilliyi müharibəsi öbüründə, Çanakkale döyüşündə minlərlə şəhid olur. Bu tarix bunu durur. Bu artıq tarixdir. Bu tarixi bir mirasdır. Bu irsdir. Azərbaycan xalqının irsidir. Təşəkkür edirəm. Var olun. Var olun. Var olun. Var olun. Çanakkale'da biz şəhid olmuşuq. 18-ci ildə bilirsiniz ki, Bakı Mart qırğınında Azərbaycanı İngiliz və erməni qoşunlarının istilasından, işğalından azad edən Türk ordusu olubdu. Bu qardaşlığı heç kəs gözdən sala bilməz, əlaqələrimizə heç kəs kölgə sala bilməz. Mən buradan istəyirəm, bir daha təkrar edəyim ki, bir neçə özünü bilməzin mövqeyi Azərbaycan xalqının mövqeyi deyil. Azərbaycan daim Türkiyənin bir olacaqdır, Türkiyənin yanında olacaqdır. Bizim xalqda belə bir söz var. Qəbrə də bir biz, Sibirə də bir biz. Fərq eləməz. Şad günümüzdə də, pis günümüzdə də Türkiyənin bir olacaq və əzizən vətənlər. Mən başa düşürəm Azərbaycanda müəyyən qüvvələr var. Müəyyən etnik hətta kimliklər var. Ki, onlar İranın və Rusiyanın təsiri altında Türkiyənin əleyhinə iş aparırlar, təbad aparırlar, sevmirlər, bəyənmirlər. Amma bir tarixi, obyektiv reallıq var. Dünyanın bir qütblü idarə olunması Amerika tərəfindən son 20-30 ildə necə böyük fəlakətlərə gətirib çıxardığı göz qabağındadır. Dünya yeni bir nizama hamilədir. Yeni bir idarəçilik sisteminə, yəni çox qütblü idarəçiliyə hamilədir. Və bu çox qütblü idarəçilik sistemində nədən türk dilli xalqlar və türk dilli xalqlarla tarixən bir yerdə yaşamaq təcrübəsi olan başqa xalqların da birliyindən ibarət üçüncü, dördüncü bir güc mərkəzi yaradırmasın. Niyə? Bu kimin ziyanındadır ki? Dünyamızın tarazlığını qoruyub saxlamaq üçün bu mütləq lazımdır. Bir baxın, dünyanın bir qütblü idarə olunmasının nəticəsi terrorçi İsrailin bugün öz qonşularının başını açdığı oyunla göz qabağındadır. Amerika Birləşmiş Ştatları dünyanın tək hələliyi ağasıdır deyə durub arxasında qoçu kimi. Deyir, qır dağıt. Uşağı öldürür, qadını öldürür və bunu da həyatsız zatına öz dini güyə kitabları ilə, özlərin yazdığı kitabla haqq qazandırırlar buna. Amma dünyada ikinci, üçüncü, dördüncü bir güc mərkəzi olsa, onların arasında bir dənə də türk dilli xalqların, müsəlman xalqların və onlarla təkrar edirəm, tarixən bircə yaşama təcrübəsi olan xalqların, bunlara Dağıstanlara aiddir, burada Rusiyada olan xalqlara aiddir. Böyük bir birliyi olsaydı, İsrail terroristləri bu günləri, terroristi daha doğrusu İsrail, bugünkü qanunsuzluqları, vəhşilikləri və genosid cinayətini törədə bilməzdi. Reallıq bundan ibarətdir. Rusiya zəifləyəcəksə, Azərbaycan suverenliyini və dövlətçiliyini itirəcək. Buna heç kəsin şübhəsi olmasın. Ona görə də mən bugün vasitəsilə 29 oktyabrdır Türkiyə Cumhuriyyətinin 101 illik yubileyi münasibəti ilə bir daha hər birinizi təbrik edirəm, bağırma basıram.
Allah bu bayramı bize keçirmeye nasip edenler, kismet edenlere rahmet eylesin. Ruhları şad olsun. Allah bize de teper versin, güc versin ki onların arzu ve isteklerini bundan sonra da devam ettirip yaşayabilir. Bu müstəqillik, bu cumhuriyet inşallah ebediyete kadar devam edecek. Buna heç kəsin şübhəsi olmasın. Ve bu yolda Türk dilli haklarında bir olması objektiv gerçəklikdən Allah'ın yazdığı qanunlara tamamıyla uyğun olan bir prosesdir. Heç kəs də bundan narahat olmasın. Türklərin birləşməsindən, Türk dilli haqların bir araya gəlməsindən başqa haqları yalnız qazana bilər. İtirməyə bir şeyləri yoxdur.